Təkərlərin istismar müddəti onların modelindən asılı olaraq hər bir avtomobildə ayrı olur. Çünki minik avtomobillərdə maksimal probek 60 min, 70 min və 80 minə qədər ola bilər. SUV seriyası avtomobillərdə isə maksimal 50 min, 60 min nəzərdə tutulur. Və bu göstəricilərə dəqiq yoxlanış vermək üçün ya dəqiq anlayışlı olmaq üçün hər bir təkərin üzərində məhdudiyyətlər olur. Ki o məhdudiyyətlərlə də siz nəzərə salarsınız, fikir verəsiniz ki, bu da məhdudiyyətə çatanda o dəyişilmə müddəti çatır.